Salam hər kəsə. Mövzu əvəzlik. Gəlin mövzu əvəzliyin qaydaları ilə tanış olaq. Deməli, əvəzlik. Əsas nitq hissələrini əvəz edən sözlərə əvəzlik deyilir. Baxın, diqqətlə baxmalı olan məqam elə buradan başlayır. Əsas nitq hissələri, yəni bəzən testlərdə düşür, bütün nitq hissələrini, əlbəttə bu səhvdir. Əsas nitq hissələri, 6 əsas nitq hissəsini əvəz edən sözlərə əvəzlik deyilir. Əvəzlik əsasən əvəz etdiyi nitq hissələrinin xüsusiyyətinə uyğunlaşır. İsim, sifət, baxın, isim, sifət, zərf, feildən fərqli olaraq əvəzliyin ümumi qrammatik mənası yoxdur. Bu nə deməkdir? Yəni ki, isim əşyanın adını, sifət əlamət və keyfiyyətini, zərf hərəkətin tərzini, feil hərəkət bildirdiyi halda əvəzlikdə bu ümumi qrammatik məna yoxdur. Yəni əvəz etmə funksiyasını daşıyaraq əsas nitq hissələri nə hərəkəti, nə əşyanın adını bildirdiyi funksiyasını əvəz edir. Yəni onun əvəz edərək onların qrammatik mənasını daşıyır. Ümumilikdə özünün qrammatik mənası yoxdur deyir. Hansı nitq hissəsini əvəz edirsə, onun da ümumi qrammatik mənasına uyğunlaşır. Əvəzliklər şərti olaraq quruluşca 3 cür olur. Sadə əvəzlik, düzəltmə əvəzlik, mürəkkəb əvəzlik. Əvəzliklərin çoxu sadə əvəzliklərdir. Məsələn, mən, sən, biz, siz, həmin, hər, bütün, filan, hamı, öz, kim, nə və s. Düzəltmə əvəzliklər şərti olaraq aşağıdakılardır. Məsələn, biri, kimi, neçənci, hərə və s. Mürəkkəb əvəzliklər aşağıdakılara aid ola bilər. Nə üçün, nə vaxt, nə edir, hər kəs, heç kim və s. Və əvəzliklərdə bir dənə istisna əvəzlik var ki, bir yerdə yazılan filan kəs əvəzliyidir ki, bitişik yazılır. Bitişik yazılan əvəzlik filan kəsdir. Əvəzliyin gəldik mənaca növlərinə. Əvəzliyin mənaca növləri bunlardır. Şəxs əvəzliklər, işarə əvəzlik, qeyri-müəyyən, təyini, sual əvəzlikləri. İndi hər biri haqqında ümumi məlumat veririk. Şəxs əvəzliklər. Baxaq şəxs əvəzliklərinə. Şəxs əvəzliklər, deməli, şəxs əvəzlikli isimə əvəz edir. Şəxs anlayışı bildirir. Şəxs sözü qrammatik məna daşıyır. Yəni həmişə insanla bağlı olmaya bilər. Məsələn, birinci, ikinci şəxs, birinci şəxsin təki mən, ikinci şəxsin təki sən, üçüncü şəxsin təki o, üçüncü şəxsin cəmi biz, birinci şəxsin təki biz, ikinci şəxsin cəmi siz, üçüncü şəxsin cəmi onlardır. Amma deməli, üçüncü şəxsin təki və cəmi canlı və cansız varlıq olaraq da bildirilə bilər. Yəni, birinci və ikinci şəxslərin təki və cəmi əsasən insana aid olur. Kim sualına cavab verir? Baxın, üçüncü şəxsin isə təki və cəmi insana və digər canlı cansızlara aid ola bilər. Ona görə də həm kim, həm də nə sualına cavab verə bilər. Məsələn, o, deyirəm, şəxs də bildirər, kimsə o, dostum, o və yaxud da ki, üçüncü şəxsə, məsələn, deyirəm, biz heyvana da o deyirik, nə sualına cavab verir də bizdə, yəni Azərbaycan dilində bizdə deyəndə ki, yəni ona əşya olaraq da biz deyirəm, onu gətir, məsələn, orada nə sualına cavab verdi. Bu mənada şəxs əvəzliklərinin isimlə ortaq, yəni oxşar xüsusiyyətləri var. Baxaq nələrdir? Şəxs əvəzlikləri isim kimi əşyanın yerində işlənir. Kim, nə sualına cavab verir? Hallana bilir. Baxın uşaqlar, hallana bilir. Mən, mənim, mənə, məni, məndə, məndən və s. Yəni hallana bildi ha uşaqlar. Göründüyü kimi şəxs əvəzliklər elə isimlər kimi hallandı. Yəni bu onun ortaq xüsusiyyətidir. Oxşar xüsusiyyəti. Lakin burada o qədər də ciddi olmayan bir-iki fərqli xüsusiyyət də var. Yəni fərqli xüsusiyyətlər də var. Məsələn, mən, biz əvəzlikləri yiyəlik halda, bax uşaqların
Qarışdıracağı məqam budur. Mənim görür, deyir ki, mənim mənsubiyyətdir. Xeyr. Axı biz dedik ki, hallana bilir. Görün mən dedimmi mənsubiyyətə görə dəyişir? Xeyr demədim. Deməli mən biz əvəzliklər yəlik halda yox, im şəkilçisini qəbul edir. Bizim, mənim, baxın altından daha qalın xətt çəkirəm mənim. Mənim yəlik halda uşaqlar mənsubiyyət deyil. Aha. Sonra o əvəzliyi, bu işarə əvəzliyi hal şəkilçisindən əvvəl, eləcə də cəm şəkilçisindən əvvəl n bitişdirici samitini qəbul edir. Baxın, n bitişdirici samiti qəbul edir. O, onun, ona, onu, ondan və s. Cümlədə fərqli xüsusiyyətlər danışırıq. Cümlədə mübtədə tamamlıq ismi xəbər ola bilir. İsmi xəbər ola bilir. Deməli, təkdə və cəmdə olur. Təkdə və cəmdə olur. Baxaq, xəbərlik şəxs şəkilçilərini qəbul edir. Ancaq bu şəkilçilər hər şəxs əvəzliyin özünə məxsus xəbərlik şəxs şəkilçisi olur. Mənəm, sənsən, odur. Aha, sənsən, odur. Aha, sonra sizsiniz, onlardır və s. Şəxs əvəzlikləri isimdən fərqli cəhətləri isə bunlar. Bayaqdan saydıqlarım onların ortaq xüsusiyyətləri, oxşar daha doğrusu xüsusiyyətləri idi. Amma baxaq görək fərqli cəhətləri nədir? Fərqli cəhətləri şəxs əvəzlikləri əşyanın adını bildirmir. Baxın, şəxs əvəzlikləri əşyanın adını bildirmir. Onu əvəz edir. Əvəz edir. Hara sualına cavab vermir. Baxın uşaqlar, hara sualına cavab vermir. Mənsubiyyətə görə dəyişmir. Uşaqlar, mənsubiyyətə görə dəyişmədi şəxs əvəzlikləri. Aha, keçirik indi işarə əvəzlikləri. İşarə əvəzlikləri işarə məqsədi ilə işlədilən əvəzliklərdir. İşarə əvəzlikləri o, bu, elə, belə, həmindir. Uşaqlar, mütləq əvəzliklərin mənaca növünü əzbər bilməlisiniz. Mütləq əzbər. Çünki əzbər bilməsəz siz onların hansı sualda düşəcəyini, yəni tapa bilməyəcəksiniz. Əzbər bilməlisiniz ki, hansı əvəzlik hansılardır, yəni mənaca növləri hansılardır. İşarə əvəzlikləri o, bu, elə, belə, həmin. İşarə əvəzliklərinin hamısı sifəti, bu əvəzliyi həm ismi, elə, belə əvəzliklər isə zərfi əvəz edə bilir. Baxın, işarə əvəzliklərinin hamısı sifəti. Bu əvəzliyi həm ismi, elə belə əvəzlikləri isə zərfi də əvəz edə bilir. Sifətin yerində işlənmək o deməkdir ki, sifət kimi həmişə ismin əvvəlində gələrək onu təyin edir. Məsələn, o kitabı mənə ver. Baxın, burada o kitabı təyin funksiyasını yerləşdirib və hansı sualın, hansı kitabı, o kitabı. Bir də deyirəm, o gəldi. Əlbəttə ki, o şəxs bildirdi, ona görə də o ikinci cümləmdə oldu şəxs əvəzlik. Burada isə hansı sualına cavab verdi, ismi aydınlaşdırdığına görə sifəti əvəz etmiş işarə əvəzliyi oldu. Bu adamı tanımıram. Hansı adamı? Bu adamı işarə eləyirəm. Baxın, ona görə də sifəti əvəz etmiş oldum. Zərfin yerində işlənməklə o deməkdir ki, feilin əvvəlində gəlirsə, cümlənin tərz hərəkət zərfliyi olsun hansı sualına yox, yalnız necə, nə cür sualına cavab versin. Elə danışma, necə danışma, belə danışma, necə danışma. Baxın, onda olur zərfi əvəz etmiş. Amma son məqamda yenə də biz onu uşaqlar mütləq əvəzlik götürməliyik. Bəzən uşaqlar səhv salırlar. Elə, belə, müəllim zərfdir. Xeyr, zərf deyil. Sadəcə əvəzlikdir və o zərfi yerində işlənmişdir. Deməli, o əvəzliyi yerinə görə həm şəxs, həm də işarə əvəzliyi ola bilər. Deməli, həm şəxs, həm də işarə əvəzliyi ola bilər. Baxın, omonimlik, ona görə də omonimlik xarakteri daşıyır. Şəxs əvəzliyi kimi bilirik də, kim sualına cavab verməlidir, nə sualına cavab verməlidir. Amma işarə məqsədi ilə işlədilən işarə əvəzliyi hansı sualına cavab verir və o işarə əvəzliyi olaraq sifəti əvəz etmiş olur.
Bundan başqa o əvəzlik əgər hallanıbsa, cəmlənibsə, cümlədə mübtəda və tamamlıq olubsa, demək o şəxs əvəzliyi kimi işlənib. O getdi, onlar birazdan gələcəklər. Mən onu yaxşı tanıyıram. Baxın, burada artıq o şəxs əvəzliyi kimi işlənmişdir. O əvəzliyi cümlənin təyini kimi işlənərək, təyini kimi. Hansı sualına cavab verdikdə işarə əvəzliyi olur. O qələmi mənə ver. Hansı qələmi? O işarə elədi və hansı sualına cavab verdi. O adamdan soruş. Hansı adamdan? O adamdan. Bu əvəzlik isə işlənmə məqamından asılı olmayaraq həmişə işarə əvəzliyidir. Həmişə işarə əvəzliyidir. Bu oğlan mənim qardaşımdır. Bu dəftər sənindir və s. Gələk o bu əvəzlikləri mənsubə şəkilçisi qəbul etmir. Yəni o bu əvəzlikləri mənsubə şəkilçisi qəbul etmir. Aha, elə belə əvəzlikləri yalnız üçüncü şəxsdə mənsubiyyətə görə dəyişməklə həm hallana, həm də cəmlənə bilir. Elə belə. Həm hallana, həm də cəmlənə bilir. Eləsi, yəni mənsubə şəkilçisini qəbul etdikdən sonra bu hal baş verir. Beləsi, elələri, belələri və s. Bu əvəzliklər xəbərlik şəkilçisi qəbul edə bilir. Eləyəm, beləyəm, eləsəm, beləsəm və s. İşarə əvəzliyi sifət kimi cümlədə əsasən təyin vəzifəsində daşıyır. Hansı sualına cavab verir? Həmin əvəzliyi, həmin işarə əvəzliyi cümlədə təyin olur. Substantivləşə bilmir. Uşaqlar, həmin əvəzliyi substantivləşə bilmir. O deməkdir ki, isimləşə bilmir. Yəni, həmin əvəzliyi sifətə əvəz edir. Ona görə də o isimin yerində işlənə bilmir. Ona görə hallanmır, cəmlənmir, mənsubiyyə şəkilçisi qəbul etmir. Hansı əvəzlikdir cəmlənmir, mənsubiyyə şəkilçisi qəbul etməyən? Əlbəttə ki, həmin işarə əvəzliyi. Bu əvəzliyi ki, şəkilçisi də qəbul edə bilir. Həmin ki, o elə həminki adamdır. Hansı adamdır? Həmin ki. O, bu əvəzliklərindən sonra vergülün qoyulub qoyulmamasına gəlin diqqət edək. Baxaq, görək hansı məqamda o bu əvəzlikləri vergül qəbul edəcək, etməyəcək. O bu əvəzlikləri mübtəda vəzifəsində olarkən onlardan sonra, baxın uşaqlar, mübtəda vəzifəsində o deməkdir ki, kim sualına cavab verməlidir? Məsələn, baxın, isim, sifət, say, zərf, feili sifət işlənərsə, vergül işarəsi qoyulmalıdır. O çox çalışır. Niyə odan sonra vergül qoyuldu? Çünki özündən sonra say gəldi. O yaxşı adamdır. Kim? O. Və özündən sonra sifət gəldi. Ona görə biz onda vergülü qoymalıyıq. O üçüncü partanı seçdi. Baxın, üçüncü saydı, sıra say bildirdi və odan sonra vergül qoymalıyıq. O oxuyanı qiymətləndirir. Oxuyanı. Baxın, feili sifətdir. Ona görə odan sonra vergül mütləq qoyulmalıdır. O bu mübtədalardan sonra bəzən modal sözləri də işlənə bilər. İndi diqqət etməli məqam buradadır. Bu vaxt modal söz o bu mübtədalardan vergüllə ayrılmalıdır. Burada vergül əvəzliyin yox, modal sözün tələbi ilə qoyulur. Baxın uşaqlar, nümunə. O əlbəttə getməlidir. Biz əlbəttə sözünə görə həm əvvəl, həm də sonra vergül qoyuruq. Bu vergül, birinci vergül onun vergülü deyil ha. Əlbəttə modal sözünün vergülü olduğuna görə həm əvvələ, həm də sonraya, özündən sonraya vergül qoyuruq. Yəni bu məqam onun vergülü deyil. Sadəcə modal sözünün özünün vergülüdür. Bu şübhəsiz qalib gələcək. Baxın, şübhəsiz modal sözünün vergülü hər iki tərəfdən olduğuna görə bundan sonra da vergül qoyulmuşdur. O bu əvəzlikləri mübtəda vəzifəsində işlənərkən özündən sonra feili sifət fərqli. Yəni feili sifəti biz dedik vergül qoyulur. Əvəzlik, köməkçi nitq hissələri modal sözündən başqa gələrsə vergül qoyulmaz. O getdi. Bu həm də tələbədir. Bu hamını tanıyır. O nə yaxşı adamdır. Baxın, ona görə də burada vergül qoyulmayacaq. Hansı məqamda vergül qoyulmur?
fe'li sifətin, yəni fe'li sifətdən başqa, əvəzlik, köməkçi nitq hissələri, modal sözündən başqa, yəni bağlayıcı, nida, qoşma olarkən vergül qoyulmur. O, bu əvəzlikləri cümlədə təyin vəzifəsində işlənərkən hansı sualına cavab verərək heç vaxt onlardan sonra vergül qoymaq olmaz. Məsələn, o işi mən görməliyəm. Hansı işi? O işi. Bu tapşırığı düz yazmamalı. Düz yazmamısan. Baxın, ona görə də hansı sualına cavab verdiyinə görə buradan sonra vergül qoyulmadı. Və buradan qısa qeyd olaraq bildirmək istəyirəm ki, ya hər zaman mı müəllim bu belə doğrudur? Xeyr, Azərbaycan dilində istisnalar çoxdur. Yəni hər zaman sözünü biz çox az hallarda işlədirik. Məsələn, mən burada dedim ki, o əvəzliyindən sonra əvəzlik gələrsə vergül qoyulmur. Doğrudur? Amma məqam var. Məsələn, deyirəm o, mən və Əli şagirdik. Şagird sözünü yazdım da. Aha, şagird sözünü yazdım qısa. Baxın, burada o'dan sonra vergül qoydum. Axı müəllim, biz demişdik əvəzlik gələndə vergül qoyulmur. Necə oldu mən yazdınız və ondan sonra o'dan sonra vergül qoydunuz? Əlbəttə, əgər sadalama funksiyası, əgər əvəzlikdə o sadalama funksiyasını yerinə yetirəcəksə, o'dan sonra mütləq vergül qoymalıyıq. Yəni, diqqət etdiyimiz qeydlər bu hissələrdir ki, hər zamanmı belə olur? Xeyr, istisnalar var ki, əgər o şəxs əvəzliyindən sonra sadalama funksiyasını yerinə yetirmiş cümlə gəlirsə, o'dan sonra vergül qoymuş oluruq. Bu belə. Gəldik qeyri-müəyyən əvəzliklərə. Baxaq, isimlərin yerində işlədilən və qeyri-müəyyən əşyanı bildirən əvəzliklər qeyri-müəyyəndir. Yəni, adında qeyri-müəyyən varsa, dəqiq olmur da, düzdür. Qeyri-müəyyən əvəzliklər bunlardır. Kimsə, nə isə, nəsə, nə isə, biri, kimi, hərə, heç kim və s. Qeyri-müəyyən əvəzlikləri filan kəs, qeyri-müəyyən əvəzliklər hallana bilir. Hansı əvəzliklər? Kimsə, hərə, kimi, hamı, hər kəs, heç kim və s. hallana bilir. Məsələn, kimin evi var, kiminin də yox. Hərəyə bir söz deyir və s. Kim isə, nə isə qeyri-müəyyən əvəzlikləri artırılan şəkillər sözün birinci hissəsinə artırılır. Məsələn, kimin isə, kiminsə, kimə isə, kiməsə əlavə etmək mümkündür. Aha, qeyri-müəyyən əvəzliklərin bir qismi, qələm götürüm. Aha, qeyri-müəyyən əvəzliklərin bir qismi hamı, hərə, bəzi məhdud şəkildə olsa da mənsubiyyət şəkillərini qəbul edə bilir. Məhdud şəkildə də olsa qəbul edə bilir. Qeyri-müəyyən əvəzliklərin bir qismi, məsələn, biri, hamı, cəm şəkilçisi qəbul etmir. Birilər deyə bilmirik, hamılar deyə bilmirik. Ona görə cəm şəkilçisi qəbul edə bilmir. Bəzi əvəzliyi, baxın uşaqlar, bəzi əvəzliyi qeyri-müəyyən əvəzlikdir və mənsubiyyə şəkilçisi qəbul edərkən isim kimi hallanır və cəmlənir. Bəzisinin, bəziləri, bəzisinə, bəzilərindən və s. Gəldik təyin əvəzliklərinə. Əşyanın ümumi, baxın, ümumi, hər əvəzliyin özünə məxsus, belə deyək də, tərifi var, xarakteri var, xüsusiyyəti var. Bu da təyin əvəzliyin ümumi şəkildə müəyyən etmək üçün işlədilən əvəzlik təyini əvəzliklərdir. Təyini əvəzliklər cümlədə isimlərdən əvvəl gələrək onları təyin edir. Deməli, hər, bütün, filan, öz, eyni, o cümlədən də ola bilər. Deməli, hər, bütün, filan, öz, eyni. Təyin əvəzlikləri sifət kimi hansı sualına cavab verir? Cümlədə təyin vəzifəsini daşıyır. Hər, bütün təyin əvəzlikləri morfoloji dəyişikliklərə məruz qalmır. Öz təyin əvəzliyi digər təyin əvəzliklərdən fərqli olaraq özündən sonraki sözün mənsubə şəkilçisi ilə işlənməsini tələb edir. Başqa bir nüans öz əvəzliyinə aid deyirəm uşaqlar qeyd olaraq. Öz əvəzliyi yeganə əvəzlikdir ki, əvəzliyin özünü də əvəz eləyə bilir. Məsələn, mən deyirəm ki, mən gedirəm. Deyirəm, özüm gedirəm. Gördünüz ki, mən şəxs əvəzliklərini öz
təyin əvəzliklərini əvəz etdi. Yəni bu funksiyası da var. Öz kitabım, öz kitabı gördünüz, həm də hallana bildi. Mənsubiyyət şəkilçisinin işlənməsini tələb etdi həm də. Üzr istəyirəm, hallanmaq mənsubiyyət şəkilçisini qəbul edə bildi, mənsubiyyəti. Öz əvəzliyi bütün şəxslər üzrə mənsubiyyət şəkilçisi qəbul edərək substantivləşə bilir. Yəni isimləşə bilir. Substantivləşdikdən sonra hallana, bax ondan sonra hallana da bilir. Cümlədə müxtəlif cümlə üzvü vəzifəsini də daşıya bilir. Keçdik sual əvəzliklərinə. Rahatı olan sual əvəzlikləridir. Hansı ki, yalnız əsas nitq hissələrinin sualları elə sual əvəzlikləridir. Sual əvəzlikləri sual məqsədi ilə təbii ki işlədilir. Bu əvəzliklər vasitəsilə əşya, onun əlaməti, yəni əsas nitq hissələrinin miqdarını, sırasını, zamanını soruşur. Alınan söz əvəzliyin daşıdığı vəzifəni daşıyır elə. Əsas nitq hissələrinin sualı sual əvəzliklərinə daxildir. Bu qədər rahat. İsmi əvəz edən sual əvəzlikləri kimlə, hara gedirsən? Hara gedirsən? Sifətə əvəz edən əvəzliklər necə, nə cür, hansı kitabdır? Sayı əvəz edən sual əvəzlikləri neçə, nə qədər? Həm də zərfin sualıdır, neçənci? Zərfi əvəz edən sual əvəzlikləri necə, nə cür? Bu sual əvəzlikləri sifətin suallarıdır. Nə qədər, həm də sayın sualıdır. Nə vaxt, haçan, harada, müxtəlif hallarda. Feili əvəz edən sual əvəzlikləri nə edir, nə edəcək, nə etməlidir və s. Sual əvəzlikləri o biri əvəzliklərdən fərqli olaraq əvəzliklərin özünü də əvəz eləyə bilir. Baxın, həm də özünü də əvəz eləyə bilir. Məsələn, mən səninlə görüşəcəyəm. Kim səninlə görüşəcək? Gördünüz, sual əvəzlikləri də başqa əvəzlikləri də əvəz etmək funksiyasına da malikdir. Bura qədər uşaqlar, inanıram ki, faydalı olan bir videodur. Qısa da olsa, lazım olan məqamları çatdırmağa çalışdım. Diqqətinizə görə sağ olun.